Hal-hazırda Azərhafta yol Qarabağ zonasına tikintisini gördüyü üçün yəni sizin kompensasiyaya biz heç bir yəni köməklik göstərə bilmərik. Bakı şəhəri Binəqədi rayon sakini Əsədov Nadir kanalımıza müraciət edərək bildirib ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi 2013-cü ildə yaşadıkları evin söküntüsü qarşılığında onlara adekvat kompensasiya verməyib. Bu səbəbdən elə həmin il ailə məhkəməyə müraciət edib. Ali məhkəmənin qərarı ilə 82.974 manat əlavə kompensasiya təyin edilib. Şikayətçi bildirir ki, məhkəmə qərarı olmasına baxmayaraq, qarşı tərəf təyin edilmiş məbləği illərdir ki, ödəməkdən imtina edir. İcra orqanları zərər çəkənə bildirir ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədova məhkəmə qərarını icra etdirməyə gücləri yetmir. Ətraflı şikayətçinin özündən eşidək. Mən Əsədov Nadir Xudabaxışoğlu. Bizim şikayətimiz Bakı şəhəri Binəqədi rayonunda Yabir Əsənov küçəsində olan evimizin söküntüsü ilə bağlı olan kompensasiya ödənişinin verilməməsi ilə bağlıdır. Deməli 2013-cü ilin iyun-avqust aylarında evimizin sökülməsinə bağlı qərar verildi. Həmin vaxtdan Azərhavtoyol indiki Azərbaycan Avtomobil Dövlət Yolları Agentliyinin təyinatına verilmişdi. Həmin vaxtdan bizim evimizin söküntüsü baş verdi və bizə 97.000 manat kompensasiya ödənildi. Bizim evimizin 139.7 kvadratına 1 kvadratına 500 manat ödəniş olundu. Qalan hissəsində heç bir ödəniş olmamışdı. Uzun süren məhkəmələrdən sonra biz məhkəməyə verdik 2013-cü ildə. Ali məhkəmənin qərarıyla 82.974 manat kompensasiyanın ödənilməsi qərarı verildi. Sadəcə olaraq bizim şikayətimiz indi Azərhavtoyolu Azərbaycan Avtomobil Dövlət Yolları Agentliyini və Binəqədi rayon icra şöbəsinə biz müraciət etdik. 3 il sürən yəni vəziyyətdən sonra heç bir bizə göstəriş, heç bir yəni köməklik göstərilmir. Biz də bununla bağlı yəni 14 quruma, dövlət idarələrinə, Maliyyə Nazirinə, Prezident aparatına, hüquq şöbəsinə, Azərhavtoyola yəni biz müraciət etmişik, heç bir yəni köməklik göstərən yoxdur. İcra şöbəsi də bildirir ki, biz bununla bağlı heç bir iş görə bilmərik. Dövlət idarəsi olduğuna görə bizim isə köməkliyimiz yoxdur. Azərhavtoyolun da yəni bizə bildirdiyi məlumat budur ki, biz Maliyyə Nazirliyindən ödəniş olmalıdır. Maliyyə Nazirliyinə də biz rəsmi olaraq müraciət elədik. Maliyyə Nazirliyi də Azərhavtoyolun, yəni Ali Məhkəmənin qərarının Azərhavtoyolun öhdəliyi olduğunu bildirərək, yəni Azərhavtoyol bunu ödəməlidir. Yəni bizə rəsmi olaraq məlumat vermişdir. Bu bizim bu qədər yəni 6 il müddətində yəni mənim atam çox bir yəni əziyyət çəkdi. Həmin dövrdə atam yəni dünyasını dəyişdi. Yəni əsəbdən, stressdən, yəni biz də istəyirik ki, ən azından yəni atamın yəni əziyyəti yerdə qalmasın və bu kompensasiyanın ödənməsi bağlı yəni bizim xahiş edirik, yəni ki bizə köməklik göstərsin. 2019-cu ilin dekabr ayında Ali Məhkəmənin çıxardığı qərarı 3 il müddətində icra olunmur və heç bir qurum buna yəni yaxın durmur. Bizə heç kim yəni köməklik göstərmir bununla bağlı. Biz Azərhavtoyola müraciət eləsək də, yəni Azərhavtoyolun sədri Salih Məmmədovla görüş təyin etsək də bizi qəbul eləmirlər. Yəni bizim Azərhavtoyolun sədrinə müavinləri heç biri qəbul etmir. Yəni bizə ancaq dediklər budur ki, yəni biz sizi qəbul edə bilmərik. Yəni bizə heç bir köməklik də göstərilmir. Biz Azərhavtoyola nə qədər müraciət etsək də hüquq şöbəsindən ancaq bizə bildirirlər ki, hal-hazırda Azərhavtoyol Qarabağ zonasına tikintisini gördüyü üçün yəni sizin kompensasiyaya biz heç bir yəni köməklik göstərə bilmərik. Yəni biz o kompensasiyanı sizə ödəyə bilmirik.